xalik heyvə olur. Mən bəni ustaya kəs sakinəyim. Ona zəvdən sağ ol. Rəhmə ol, sakin heyvə ol. Vətəndaşın deyiləyini təsdiq edirsiniz. Layıb danışdım. Siz təsdiq edirsiniz. Yəni siz və Nurlan adlı şəxsiniz. Çəkərdə şöyle gözləyirdiniz. Atla bir yerdə. 100-150 metr cəldə gözləyirdi. Bunlar içərdən işçi götürüb gələcəklə atatırdı. Kəmlə edəcəkdir.